Vaxtınız xeyir olsun. STV Xəbərin saat 19 buraxılışını təqdim edirik. Beləliklə, bugün səhiyyə aləmində, səhiyyə dünyasında nələr baş verib? Gəlin, bir daha xatırlayaq. Meyvələrdən 3 meyvə var. Biri alma, biri heyva, biri də nar. Faydalarından danışacağıq narın. Nar təkcə meyvəsi ilə deyil, çiçəkləri ilə də insan sağlamlığına bir çox fayda verə bilir. Nar çiçəyindən istehsal edilən turş çay da adlandırılan çay, başta sidik yolları, infeksiyaları olmaqla bir çox yoluxucu xəstəliklərin müalicəsində istifadə edilə bilər. Bundan əlavə, dərini, saçı gözəlləşdirmək, soyuq dəymənin qarşısına almaq, qan şəkərini balanslaşdırmaq kimi bir çox müsbət təsiri olan nar çiçəyi, çayı sağlam fərdlər tərəfindən nizamlı olaraq istehlak edilə bilər. Narın daha az faydaları var, daha ətraflı sujetdən. Əsrlər boyu güc, qüvvət, məhsuldarlıq və yenilməzlik simvolları arasında olan nar sağlamlığı böyük faydalar gətirən əla qida növüdür. Nar keçmişdən qadınların məhsuldarlığı, bolluğu simvolizə edən bir simvol kimi istifadə edilmişdir. Nar ağacları müqəddəs sayılırdı və bu ağacları kəsənlər cəzalandırılırdı. Qədim mədəniyyətlərdə nar dini ayinlərə daxildi. İslamda isə cənnət meyvəsi adlanırdı. Narın bu qədər müqəddəs sayılmasının ən mühüm səbəbi onun sağlamlığı olan müsbət təsirlərinin olması xəstəliklərdən qorumasıdır. Narın həm xəstəliklərdən qorunmasında, həm də sağlamlığı yaxşılaşdırılmasında bir çox müsbət təsirləri var. Gündəlik qidalanma planlarında meyvə kimi istifadə olmaqla yanaşı uzun illərdir alternativ tibbdə də istifadə edilir. Qış aylarında soyuq dəymədən qorumaqda çox təsirlidir. Təzə sıxılmış nar şirəsi meyvə kimi istehlakı ilə yanaşı yüksək fitokimyavi maddələr ehtiva edir. Bu fitokimyavi komponentlər narın sağlamlığa müsbət təsirlərinin əksəriyyətinin məhsuludur. Narda olan fitokimyavi maddələr infeksiyaların və xroniki xəstəliklərin qarşısının alınması, xüsusilə xərçəngə qarşı qorunma kimi faydalı malikdir. Narın müntəzəm istehlakı bütün bu faydalı elementlərdən faydalanmağa imkan verir. Narın həm meyvə olaraq özündən, həm qabığından, həm çiçəklərindən istifadə etmək olar. Müəyyən müalicəvi məqsədlərlə, peşəkarlar və həkimlərin məsləhəti ilə istifadə etdikdə də orqanizm üçün bir çox faydaları var. Və narın fəsli payız olmasına baxmayaraq, doğru şəkildə, sərin, qaranlıq yerdə, quru yerdə saxlanıldıqda bir neçə ayda onun tam sağlam və keyfiyyətli şəkildə istifadə etməsinə səbəb ola bilərik. Günümüzdə nar şirələrinin yol kənarlarında satılmasını demək olar ki, hər birimiz şahidik və bəhbəhlə istifadə edirik. Mütəxəssislər bildirir ki, nar şirəsinin antisanitar vəziyyətdən satışı nəinki həmin insana fayda verir, hətta ciddi xəstəliklərin yaranmasına səbəb olur. Və bugün artıq narın mövsümü olduğu üçün küçədə açıq satışda nar şirəsinin satılmasına rast gəlirik. Təbii ki, nar meyvəsi qədər, nar şirəsi də kifayət qədər faydalıdır. Amma yaxşı olar ki, bunu mütləq mənşəyə bəlli olan və sanitar gigiyena normalarına əməl olunan yerdə alınması məqsədə uyğundur. Çünki bəzən şəraiti olmayan və yaxud da sanitar gigiyena qaydalarına əməl olmayan, vaxtı-vaxtında əllərin yuyulmasını təmin etməyən və yaxud da narın qabıqlı şəkildə şirəsinin çəkilməsi, narın üzərində olan torpağın, tozun və yaxud digər çirklərin şirənin tərkibinə keçərək insan orqanizminə keçməsinə səbəb olur ki, bu da bəzən həzm sisteminin pozulmasına, bir çox hallarda zəhərlənməyə və yaxud da hər hansı bir fiziki çirklənmə yolu ilə orqanizmə keçən bakteriyalar sayəsində orqanizmin müəyyən xəstəliklərə yoluxmasına gətirib çıxarda bilər. Qeyd edək ki, narın meyvə kimi bütün faydalarını təmin etməklə yanaşı, nar şirəsində antioksidant komponentlərin və fitokimyavi maddələrin daha yüksək konsentrasiyası var. Buna görə də bir stəkan nar suyu içməklə bir neçə narın tərkibində olan komponentlərdən faydalanmaq mümkündür. Burada diqqət çəkən məqam odur ki, narın şirəsi sıxıldıqda tərkibində pulpa itir. Həzm sistemini təmizləmək üçün nar istehlak edən fərdlər nar suyu yerinə narın özünü istehlak edilməlidir. Bundan əlavə bütün meyvə şirələrində olduğu kimi nar şirəsi də meyvəsindən daha yüksək qlisemik indeksə malikdir. Buna görə də diabet xəstələri narın bütöv şəkildə istehlak etmələri faydalıdır. Təbii ki, söhbət təmiz şəraitdə sıxılan şirələrdən gedir. Soslarda, qəlyanatlarda və yeməklərdə dadlandırıcı olaraq tez-tez istifadə edilən nar sirpu sağlamlıq üçün daha çox faydalıdır. Ürək-damar xəstəliklərinin qarşısının alınması, ağız və diş sağlamlığının qorunması, xərçəngin qarşısının alması kimi bir çox faydası olan nar şərbəti təhlükəsiz istehlak edilə bilən bir məhsuldur. Ancaq burada nəzərə alınması lazım olan ən vacib şey bazarda
satılan nar siroplarının çoxunun təbii nar sirobu deyil, nar sirobu sosu və nar ətirli sos kimi məhsullar olmasıdır. Bu məhsulların tərkibində sağlamlıq üçün zərərli olan bir çox kimyəvi komponentlər xüsusilə də konservantlar ola bilər. Faydalı qida kimi istifadə oluna bilmək üçün təbii yolla və tanınmış markalarda satılan təbii nar sirobu kimi nar sirobun üstünlük verilməlidir. Fərid Yusif, STV Xəbər. Alimlər 14 saatlıq aclığın sağlamlıq üçün faydalı olduğunu sübut ediblər. Belə ki, London Kral Kolleji'nin alimləri 14 saatlıq orucun sağlamlıq üçün hansı faydaları olduğu barədə məlumatlar veriblər. Belqradda keçirilən Avropa Qida Konferansında təqdim edilən araşdırmaya görə qida qəbulunun məhdudlaşdırılması əhval ruhiyyəni yaxşılaşdıra, enerjini artıra və arıqlamağa kömək edə bilər. Fasiləli aclığın tərəfdarları adətən qida qəbulunu 6 saatlıq intervalla məhdudlaşdırmağı məsləhət görürlər. Bu demək deyil ki, əgər ilk qida qəbulu səhər 9-da olubsa, sonuncu yemək qəbulu günorta 3-də olmalıdır. Bununla belə yeni məlumatlar göstərir ki, sağlamlığa müsbət təsiri 10 saatlıq fasilə zamanı da baş verir və 18 saat deyil, yalnız 14 saat ac qalmaq olar. Tədqiqatda 38 min insan iştirak edib onlardan ilk həftə həmişəki kimi qidalanmaq, sonra isə 2 həftə ərzində 10 saatlıq yemək intervalına riayət etmələr tələb olunub. Vaxt məhdudiyyəti ilə qidalanan, lakin bunu hər gün etməklərinə, rejimə müntəzəm riayət edənlərlə müqayisədə sağlamlıq baxımından daha az faydaları qazandıqları müəyyən edilib. Ən çox fayda əldə edən təcrübədən əvvəl daha uzun qidalanma intervalı tətbiq edənlər olublar. Xatırladaq ki, 2023-cü ilin oktyabrında Amerika Birləşmiş Ştatlarının Universitetinin tədqiqatçıları müəyyən ediblər ki, fasiləli aclıq ikinci tip diabetdən əziyyət çəkən insanlara arıqlamağa və qanda qlukoza səviyyəsini nəzarət etməyə kömək eləyir. Xalq təbabətinə, qəbizliyə nə kömək edir? Bax, bu barədə danışacaq. Qəbizlik ən çox yayılmış pozulmalardan biridir. Demək olar ki, hər bir insan bu pozulma ilə üzləşə bilir. Müasir insanların əksər hissəsi az hərəkətli həyat sürürlər, düzgün qidalanmırlar, tez-tez stres vəziyyətlərinə düşürlər ki, bütün bunlar isə nəyə gətirib çıxarır? Təbii ki, bağırsaq pozuntularını, yəni qəbizliyə gətirib çıxarır. Sağlam insanda qəbizliyin səbəbi bir çox hallarda, bayramlarda, toy və məclislərdə, o görməmiş kimi ki, bütün yeməkləri bir-birinə qatırıq, çox çeşidli olur qidalar, artıq miqdarda qəbul edilir və gətirib qəbizliyə çıxarır. Mədə belə gərginliklə bacara bilmir sözün əsl mənasında və həzm prosesləri kəskin şəkildə pozulur, nəticədə isə qəbizlik inkişaf edir. Bəs qəbizlik zamanı hansı təbii vasitələrdən istifadə etməliyik? Bu barədə Fərid Yusif danışacaq. Məlum olduğu kimi qəbizlik bağırsaq hərəkətlərinin yavaşlaması həftədə 3 və ya daha az sərt və quru nəticəsilə xarakterizə olunan həzm problemidir. Hətta ən çox görülən həzm problemlərindən biridir. Kəskin və xroniki olaraq iki formaya malikdir ki, bir neçə həftə və ya daha uzun davam edən qəbizlik xroniki fasilələrlə yaranıb, ümumiyyətlə bir neçə gün davam edən isə kəskin qəbizlik olaraq bilinir. Xroniki qəbizlik əsas fizioloji problem olub-olmadığı baxımından araşdırılmalıdır. Lakin kəskin qəbizlik ən çox pəhriz gündəlik, dəyişikliklər və ya lif qəbulunun az olması ilə əlaqəlidir. Ancaq hansı formada olur olsun bu problemlərdən xilas olmaq üçün məsləhət görülən təbii üsullar və tədbiqlər mövcuddur ki, bunlardan bəziləri belədir. Qurudulmuş meyvələrin istifadəsinə üstünlük verilməlidir. Yeməkdə zeytun, zeytun yağı və kəklik otu istifadə edilməlidir. Həddindən artıq kafein, süd və ya süd məhsulları istifadə edilməməlidir. Kifayət qədər su və ya maye qəbul edilməlidir. İdman ilə məşğul olunmalıdır. Qəbul edilən qidalar arasında lif əsaslı tərəvəzlər, meyvələr, paxlalar və taxıllar olmalıdır. Yemək yaxşıca çeynəndikdən sonra udulmalıdır. Ayıq yolu ehtiyacı təxirə salınmamalıdır. Qəbizliyə səbəb olan qidalar istifadə edilməməlidir. Qəbizliyin aradan qaldırılmasına kömək edən nanə, şüyüd, itburnu, zəncəfir, alma, armud, ərik, gavalı kimi meyvələrin istehlakı artırılmalıdır. Körpələrdə qəbizlik problemi körpənin mədəsinə və kürəyinə masaj etməklə həll edilə bilər. Körpəyə pulpalı meyvə püresi yedizdirmək və şorbalarına zeytun yağı qarışdırmaq da faydalıdır. Körpələrdə qəbizliyin təbii yollarla müalicəsi körpəlikdə qəbizlik problemlərini aradan qaldırmaq üçün onların mədəsinə və kürəyinə masaj edilməli, pulpalı meyvə püresi yedizdirilib və şorbalarına zeytun yağı əlavə edilməlidir.
Uşaqlarda qəbizliyin yaranma səbəbləri və müalicəsi, qəbizliyin yaranması, ən çox şəkərli qidaların qəbulu, kifayət qədər su istehlakı edilməsi, ayaqyolu gecikmə, stres, psixoloji problemlər, çox miqdarda inək südü istehlak etmə və fast food yemək səbəb olur. Əslində, uşaqlar hərəkətli quruluşa sahibdirlər. Bu səbəbdən sağlam qidalansalar, yerin sərinləşdirici içkilər, qəhvə və ya qara çay kimi içkilər istehlak etməsələr, asanlıqla qəbizliyin öhdəsindən gələ bilərlər. Hamiləlik zamanı qadınların 3-də 2-si və doğuşdan sonra hər 3-ü bağırsağın boşalmasının ləngiməsi ilə bağlı narahatçılıqdan şikayət edir. Çoxları belə halları bu dövr üçün təbii hesab edərək xoşa gəlməz simptomlara dözməyə çalışır. Lakin belə yanaşma həm ana üçün, həm də körpə baxımından təhlükəli olduğu üçün bağırsağın işinin pozulmasının zamanında diaqnoz qoyulmalı və ya müalicəyə başlanmalıdır. Ancaq hamiləlik dövründə qəbizliyi aradan qaldırmaq üçün məsləhət görülən təbii üsullar da mövcuddur. Hamilə qadınlar qəbiz olmamaq üçün sağlam qidalanma və gündə ən azı 45 dəqiqə gəzməli, sıx ancaq az yemək qəbul etməli və 2 litr su içməlidir. Evdə hazırlanmış şirələr, soyuq çaylar və ya limonad istehlakına üstünlük verilməlidir. Qazlı və ya kofeinli içkilərdən imtina edilməlidir. Qəbizliyin yaranmasına mane olan təbii vasitələr isə bunlardır. Səhərlər ac qarına 1 stəkan ərik suyu və 4-5 ədəd ərik qurusunu birlikdə yesəniz, qəbizlikdən xilas ola bilərsiniz. Gavalının qəbizlik üçün faydaları olduğunu bilməyən yoxdur. Mövsümünə görə yaşıl və ya qırmızı gaval istehlak etmək qəbizliyin azalmasına kömək edir. Səhər yeməyinə bir neçə gün bananla başlamaq qəbizliyi azaldır. Yulafı ilıq su ilə yumuşaldaraq istehlak etmək həzmi asanlaşdırır və qəbizliyin azalmasına kömək edir. Bağırsaq hərəkətlərinin təmizliyinə razıyana qəbizlik probleminə qarşı təsirli bir vasitədir. Qısa müddətdə qəbizlikdən xilas olmaq üçün kələm yarpaqlarını qaynadıb suyunu içmək məsləhətdir. Qəlyanatı və ya səhər yeməyində 4-5 ədəd quru və ya təzə əncir istehlakı bağırsaqdakı həzm problemini aradan qaldırır və ayaqyoluna daha rahat getməyə imkan verir. Zeytun yağının tərkibində köməkçi toksinlərin qəbizlik problemini aradan qaldırdığını bilinir. Buna görə də gündə 2 dəfə 1 qaşıq zeytun yağı içmək məsləhətdir. Yağı birbaşa içməkdə çətinlik çəkənlər zeytun yağı ilə bişirilmiş yeməklər seçimi etməlidirlər. Armudu qabıqlı və kəvər soğanlı zeytun yağı ilə bişirib yemək qısa müddətdə qəbizliyi aradan qaldırır. Limonlu qatıq, qəhvəli süd, buynuz ağacı və probiotik qatqılar da qəbizlik üçün istifadə edilə bilər. Fərid Yusif, STV Xəbər. Şəkər ölçən alətlərdən yəqin ki, bir çoxlarınızın evində var. Bəs görəsən, ümumiyyətlə onlara inanmaq olarmı? Şəkər ölçən cihaza əsasən diaqnoz qoymaq məsələsi düz deyil. Bu cihazlar 10-15% səhv qərar verirlər. Bu fikirləri Nazirliyin rəsmisi Instagram səhifəsində gedən canlı yayımı zamanı mütəxəssis ekspert endokrinoloq Oktay Hüseynov deyib. O bildirib ki, bu diaqnoz yalnız laborator şəraitdə müəyyən olunmalıdır. Belə ki, qanda şəkəri miqdarı çox görünərsə, panikaya düşmək lazım deyil, dərhal həkimə müraciət edilməlidir. Analiz götürülməli və diaqnoz buna əsasən qoyulmalıdır. Qanda şəkəri miqdarını mütləq normada saxlamaq lazımdır. Qanda şəkəri miqdarının normadan çox olması orqanların, böyrəklərin, gözlərin, aşağı ətraf orqanlarının fəaliyyətini sıradan çıxarır. Müalicə prosesində müsbət nəticə əldə edilməsi 90% şəkərli diabet xəstələrinin özündən, 10% isə təbii ki, həkimdən asılıdır. Çünki həkim nə deyirsə, onu yerinə getirmək lazımdır. Bu xəstəlikdə pasientin intizamlı olması çox vacibdir. Qaydalara riayət etmək, pəhrizə riayət etmək, dərmanların vaxtı-vaxtında qəbulu şəkər xəstələrinin heç bir problem yaşamadan 20-30 il normal həyat tərzinə davam etməsinə deməkdir. Oktay Hüseynov həmçinin əlavə edib ki, insanlar heç olmasa gündə 6-7 kilometr piyada gəzməlidirlər ki, kim eləyir bunu? Sağlam qidalara üstünlük verməlidirlər, fast foodlara yox, bunu da çoxlarımız etmirik. O həmçinin bildirib ki, sağlam olmayan qidalara üstünlük verən insanlarda şəkərli diabetin yaranma riski çox yüksəkdir. Son dövrlərdə nəinki ölkədə, dünyada da insanlarda sadə karbohidratlar olan fast foodlara üstünlük verirlər. Biz sağlam qidalara, ev şəraitində hazırlanan yeməklərə üstünlük verməliyik. İnsanlar zərərli qidalardan istifadə etməklə dünyada piylənmənin, şəkərli diabetdən əziyyət çəkənlərin sayının artmasına səbəb olurlar. Şəkərli diabet tam olaraq xəstəlik yox, həyat tərzinin bir növüdür. Bu xəstəlikdən tam sağalmaq demək yox, amma qanda şəkərin normasının nəzarətdə saxlanılırsa, sağlam qidalanmaya üstünlük verilirsə, normallar tez-tez dəyişmirsə, deməli, şəxsi narahat edən bir məqam yoxdur. Bu da o deməkdir ki, həmin şəxslər xəstə deyirlər. Şəkərli diabetdən əziyyət çəkən insanı
Sağlam insandan fərqləndirən əsas cəhət şəkərin miqdarının normada saxlamağın vacibliyidir. Amerika Birləşmiş Ştatlarında yeni dərman qeydiyyatdan keçib qidaları və dərmanları assosiasiya eləyəcək preparatı deyirlər ki, bu dərman şəkərli diabetin yaranmasının qarşısını alır. Mən inanıram ki, gələcəkdə bu xəstəlikdən də tam sağalmağın yolları tapılacaq deyə həkim qeyd edib. Biz də nə deyək deyək, amin. Səhiyyə Nazirliyi, Təbib İctimai Səhiyyə və İslahatlar Mərkəzi, Sağlam Ailə Tibb Mərkəzi və Facemark şirkətinin ortaq təşkilatçılığı ilə ölkədə ilk dəfə keçiriləcək Səhiyyə Menecmenti Zirvəsi təşkil olunub, tədbir fərq yaradır konsept mesajı ilə bir gün davam edib. Bir çox peşəkar həkimlər dövlət tibb müəssisələrində deyil, özəl tibb müəssisələrində işləməyə üstünlük verirlər. Bunu yeni klinikanın direktoru Barat Yusufov Səhiyyə Menecmenti Zirvəsi təşkil olunan tədbirdə deyib. Onun sözlərinə görə biz həmin həkimləri dövlət xəstəxanalarında saxlamağa çalışırıq. Qeyd edək ki, Səhiyyə Menecmenti Zirvəsi təşkil olunan tədbirdə səhiyyədə dövlət və özəl sektor tərəfdaşlığı, səhiyyədə innovasiyalar və rəqəmsallaşdırma, səhiyyədə strateji idarə etmə panelləri üzrə 3 moderator, 15-ədək spiker və 3 məruzəçinin bir araya gətirərək ən yaxşı təcrübələrin mübadiləsinə xidmət edir. Niyə peşəkar həkimlər dövlətdə qalmır? Əslində, bugün üçün elədir. Mən düşünürəm ki, bir müddət sonra biz dövlət sektorunda qurmaq istədiklərimiz ideyaları həyata keçirə bilsək ki, buna keçirərik, iddialıyıq və o zaman bu problemimiz olmayacaq. Niyə sualınıza isə, təbii ki, bugün özəl sektorda peşəkar doktorların qazancı çox daha rahatdır. İkincisi, ən önəmli nüans, doktorların huzuru yerindədir. Yəni, bəlli bir saatda, bu saatda çıxa bilərsən, bu saatda gələ bilərsən, yəni, və ya da bir problemi olanda onun üçün çox bürokratik bir şeylərdən keçməlidir. Özəldə bunlar olmadığı üçün çox məmnundur, çox rahatdır və maddi məvacibi də çox üstün olduğu üçün biz onu bugün dövlətdə tuta bilmirik. Səhiyyə menecment zirvəsində iştirak edənlər və səhiyyə menecment zirvəsində iştirak etdikdən sonra buyur ki, təqdimatları dinləyən insanlarda tədbir sonrası da səhiyyənin idarə edilməsində incə məqamların, onun biznes proseslərinin idarə edilməsi, bayaq qeyd etdiyim kimi sadəcə həkim və tibbi xidmətdən ibarət deyil, bunun maliyyə məsələsi var, vergi məsələ var, reklam siyasəti var, həkimlərin marketinqi var və yaxud da ki, bu idarə etmədə keyfiyyət məsələsi var, sadəcə bina və binanın içərisindəki xidmətdən ibarət deyil, burada standartlar var. Səhiyyədə strateji idarə etmədir, hansı ki, hazırda ölkəmizdə səhiyyə ilə bağlı ciddi islahatlar gedir. İkinci mövzumuz bizim innovasiya və rəqəmsallaşmadır. Çoxlu sahələrdə, eləcə də səhiyyədə rəqəmsallaşma hər zaman aktualdır və bu il cənab prezidentin kağızsız hökumət fərmanı da var və biz ona da uyğun olaraq öz işlərimizi artıq kağızdan elektron versiyaya daşıyırıq. Üçüncü isə dövlət özəl sektor tərəfdaşlığı və bundan bağlı da 2022-ci dekabrında artıq qanun layihəsi imzalanıbdır və özəl dövlət tərəfdaşlığı səhiyyədə də bir çox nümunələrini yaxın gələcəkdə görəcək. Tədbirdə son zamanlar ürək xəstəliyi olanların sayının artdığı da qeyd olunub. Lakin bugün ölkəmizdə dünya standartlarına uyğun olaraq əməliyyatların aparıldığı da vurğulanıb. Yaş ilerliyor. Yaşam süreleri uzadı. Geçmişte daha erken yaşlarda, Türkiye'de de öyle yaşam süresi kısaydı. 60'lı yaşlarında insanlar hayatını, şimdi 80'li yaşlara çıkınca tabii bu hastalıklar daha sık görülmeye başlandı. Teşhis olanakları arttı. Sonuçta bu hastaların da beklentileri ve ameliyat olma ihtiyaçları arttı. Bir sıralamaya koymak doğru olmaz ama şöyle diyorum, yani bugün Amerika'da, Türkiye'de ne yapılıyorsa Azerbaycan'da da aynı standartta arkadaşlarımız, meslektaşlarımız bu işi başarıyla yapıyorlar. Ülkemizden hem devlet hastanelerinin hem de özel hastanelerin rehberleri, menajerler bu tedbirde iştirak edildiler. Aynı zamanda bu tedbirde devlet, özel, səhiyyə sektorunun tərəfdaşlığının müzakirələri aparıldı ve bu müzakirələrin gelecekte ülkemizin səhiyyəsinə çok büyük değer katacağına ben inanırım.
Səhiyyə Menecmenti Zirvəsi, Səhiyyə Nazirliyi, Təbib, İctimai Səhiyyə və İslahatlar Mərkəzi, Sağlam Ailə Tibb Mərkəzi və Facemark şirkətinin ortaq təşkilatçılığı Visa şirkətinin baş sponsorluğu ilə baş tutub. Tədbir qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin təşkilatı dəstəyi, Medsol MMC, Bel və Partners şirkətlərinin sponsorluğu, Başkent Restoranlar Şəbəkəsinin, Dayaq Patronaj xidmətinin dəstəyi ilə keçirilir. Tədbir fərq yaradır konsept mesajı ilə bir gün davam edib. Qeyd edək ki, tədbir Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr olunub. Şahnur Qasımova, Zaur Əliyev, SV Xəbər. Bax belə, bugünlük sizə çatdırmaq istədiyimiz xəbərlər bunlardan ibarət idi. Sabah yenə eyni saatda, eyni məkanda hər vaxtınız demək ümidi ilə sizdən ayrılıram. Görüşənə dək.